görmeyeceksin. Vatandaşın evine kanunsuz girmek. Order var elimizde. Order var elimizde. Rəhbəri Ceyran Əvəzqızı deyir ki, Siyazan şəhərində yerləşən internet tipli gimnaziyada şagirdlərin döyülməsinə etiraz etdiyi üçün işdən çıxarılıb. Dəfələrlə etiraz aksiyası keçirilməsinə, aidiyyatlı qurumlara müraciət etməsinə baxmayaraq heç bir müsbət nəticə əldə edə bilməyib. O deyir ki, hələ də söz gedən qurumda özbaşınalıqlar davam edir. Həmçinin onun evinə polis basqınının edildiyini də bildirir. Gimnaziyada müəlliməyə işləmiş Ceyran xanım aidiyyatlı qurumlardan köməklik istəyir. Mən bir ildən artıqdır ki, Siyazan şəhəri inteqrasiya təminli internat tipli gimnaziya müvəqqəti direktoru Aynura Dadaşovun qanunsuzluqlarına qarşı etiraz etdiyim üçün bax bu xanımdır. Bütün orqanlar, yuxarı instansiyalar, Prezident İlham Əliyevdən başlayaraq bütün orqanlaracan bu xanımın qanunsuzluğuna qarşı etiraz etdiyim üçün bu Aynura Dadaşovanın mənim başıma gətirmədiyi oyun qalmayıb. Məhkəmə proseslərinəcə məni cəlb eləyir. Rayonda güc strukturları, Siyazan rayon məhkəməsinin sədri Bəylər Əlikbarov, Siyazan rayon polis şöbəsinin rəisi Valik Vəlimədov və Siyazan rayon prokuroru Ramil Əliyev bu xanımın sifarişlərini yerinə yetirirlər. Hələ də mən işimə bərpa olmamışam, işə bərpa edilmək məhkəmədədir. Dərs yükümü azaldılması məhkəmə prosesindədir. Şərəf ləyaqətimi bu qadın Bəylər Ələkbərovun sifarişi ilə birinci instansiya məhkəməsi qərəzli qərar çıxardım o xanımın xeyrinə. Yəqin ki, apellyasiya məhkəməsinə verəcəm və apellyasiya məhkəməsində də mən kanal 13 vasitəsilə mən məhkəmə proseslərimi jurnalistləri dəvət edirəm. Apellyasiya məhkəməsində açıq elan edirəm məhkəmə proseslərimi ki, haqq, ədalət ictimaiyyətə çatdırılsın. Həm də Təhsil Nazirliyinə bildirmək istəyirəm ki, yuxarı orqanlara, həmçinin Daxili İşlər Nazirliyinə tutmuş, bu xanımın əməllərini mən bir daha onların nəzərinə çatdıram. Fevral ayın 25-də Kanal 13 vasitəsilə Prezident Administrasiyası yaxınlığında mən şikayətimi elədim. Amma yenə də bildirmək istəyirəm. Bu iş... Nəyə görə mən işdən qovulmuşam, şərlənib. Baxın, bu Siyazan rayon polis şöbəsinin qərarı. Bunu təqdim edirəm ictimaiyyətə. Siyazan rayon polis şöbəsinin qərarı kapitan Fəzal Fərzəli Beyli. Oktyabrın 13-də məni şərliyi bu xanım, güya mən məktəbdə uşaq döymüşəm. Ayın 8-i. Oyuncaq otağında. 8-i oyuncaq otağında kamera qoyulub. Əgər mən döymüşəmsə, o kamera görüntüdə olardı. Ondan qabaqda uşağın video görüntülərini dayə Cəmilə tərəfindən, dayə məktəbin yataqxanasının gecə dayısı, Cəmilə Atakişiyeva Fərman qızı tərəfindən uşağın döyülməsi öz dilindən ifadəsini video lentə almışam. Və bunu video lentə alandan sonra mən məktəb rəhbərliyinə həmin uşağın dayə tərəfinin döyülməsini və uşağın dilinə etirafını bildirdim, şikayət etdim. Həmin bu Aynura Dadaşova da mənə şər quruma oyun oynayaraq Siyazan rayon polis şöbəsinin qərarını bir tərəfli sifarişli qərar çıxardaraq güya uşağı dayə Cəmilə yox, Ceyran müəllimə döyüb. Özü xətkeşlə. Həmin polis şöbəsinin qərarını da mən, həmin polis şöbəsinin qərarını 102 dəfələrlə zəngimdən sonra, 102 dəfələrlə zəngimdən sonra qərarın rəsmi sürətini noyabrın 25-i aldım. Noyabrın 26-sı da 2020-ci ildə mən Siyazan rayon prokuroruna şikayət ərizəsi verdim. Həmin o video görüntülər olan disk şəklində. Video görüntülərdə şikayət ərizəmdə verəndən sonra hələ baxdacaq Siyazan rayon prokuroru, Dövlət Nəzarət İdarəsi sayılan Siyazan rayon prokuroru Ramil Əliyevdən mənim şikayətimi rəsmi cavab verilməyib. Həmin bu rəsmi cavab verilmədikdə 04 dekabrda bu azmış kimi Siyazan rayon polis şöbəsinin sifarişi ilə Valik Məlimədovun və Aynura Dadaşovun sifarişi ilə evimə polis baskını olub. Xahiş edirəm, o polis baskınında video görüntüsünü sizə təqdim etmək istəyirəm. Bütün ictimaiyyət, Daxili İşlər Nazirliyi də həmin bu video görüntünü görsün, bilsinlər ki, bu iş sifarişlidir. Niyə görə Siyazan rayon prokurorluğuna gedib sizdən gedib şikayət? Niyə görə məni təhdid edirsiniz, evimə baskın edəmsiniz? Niyə baskın edirsiniz?
Siyazan rayon polis şöbəsi deyirsiniz ki, mənim polis şöbəsinə dəvət edirəm. 25 noyabrda Siyazan rayon polis şöbəsi məktubun içində de 25 noyabr yazısı. Amma posta 02 dekabrdan. Heç bir yeri gəlməm. Mən şikayətimi Siyazan rayon prokurorluğuna vermişəm. Mən şikayətimi Siyazan 102 məlumatına da verdim. Siz mənim evimə gəlmişsiniz. Gəlməyəcəyəm. Çünki mənim şikayətim Siyazan rayon prokurorluğuna vermişəm sizdən. Sizin qanunsuz elədiyiniz bir tərəfli sifarişiniz əsasında. Sizin ixtiyarınız yoxdur mənim evimə baskın eləməyə. İxtiyarınız yoxdur. Mən 102 sizə əli bu vadə məlumat vermişəm. Siz oyunları oynayırsınız. Öz əməllərinizi öz pasır eləmək üçün. Cəza almamaq üçün bundan istifadə edirsiniz. Onu da görməyəcəksiniz. Vətəndaşın evinə qanunsuz girmək. Order var əli bizdə. Order var əli bizdə. Buradan artıq məsələ aydındır. Həmin bu evimə polis baskını edənlər, Siyazan rayon polis şöbəsinin əməkdaşları, Rəhmin Zeynalov Münasiboğlu və Şakir soyadını bilmədiyim polis əməkdaşıdır. Həmin bu polis əməkdaşları mənə zoraki təzyiq göstərib, ailəmə hədə qorxu gəlib, qızımın səhhətində problemlər yaranıb, 103 təcili yardıma da müraciət eləmişəm. Uşağının səhhətində problem olduğu üçün qorxu sarsın, uşaqlar indi küçəyə çıxmağı qorxurlar, vahimə sarsıntı içindədir. Bu məmur Aynurə Dadaşova buradan görünür ki, polisdə onun sifarişi əsasında gəlib, qanunsuz, ordersiz evimə baskın edib, mənə Siyazan rayon prokurorunun rəsmi şikayət etdiyim halda, oradan qərarı üzrə mənə rəsmi cavab verilmədiyi halda mənim evimə polis baskın olunub və 157 maddəni qeyri-qanuni olaraq Siyazan rayon məhkəməsinə aparıb məni orada cinayət işi açıb və o maddəni boynuma yıxmaq istəyiblər. Qanunsuz, ordersiz, heç bir əsas olmadan mənim evimə soxulmaq, bu özü də bir cinayətdir. Polis, şərəfli polis işçilərinə də bir ləkədir. Daxili İşlər Naziri Vilayət Eyvazov. Dəfələr bu videonu sizə saytınıza göndərmişəm, dinin saytına və rəsmi şəkildə 07 dekabr 2020-ci il tarixində Bakı şəhərindən Daxili İşlər Nazirliyinə bu disk şəklində bu baskını və uşağın qurma oyunları, dayı Cəmilə tərəfindən uşağın döyülməsi, bütün uşağın kadrlarını da, polis baskınını da sizə mən 07 dekabr 2020-ci il tarixində Bakı şəhərindən göndərsəm də, hələ də Daxili İşlər Nazirliyindən mənə qeyri-səti, qeyri-obyektiv cavablar verilir. İndi iş Etiram müəllim götürüb. Daxili İşlər Nazirliyi əməkdaşı mən əlaqə yaratsa da hələ heç bir nəticə yoxdur. Ombudsmandan İbrahim Abdullayev də mənə zəng edib bu iş barədə soruşub. Mən də onu ətraflı başa salmışam ki, söhbət nədir? Söhbət 30 oktyabr Siyazan rayon polis şöbəsinin qərarından Siyazan rayon prokurorluğuna 25-26 noyabrda şikayət versəm də o qərarın rəsmi surəti mənə gəlmədən Siyazan rayon məhkəməsində mənə cəza kəsmək istəyirlər. 157-ci maddəni mənə vermək istəyirlər. Həmin bu polis isə mənim evimə zoraki təzyiq gördülər ki, çəkiliş edirəm. Məcbur oldular, çəkilişi görüb aradan çıxmağa çalışdılar. Artıq onlar videoda var. Bunlar da ictimaiyyətə təqdim olunub. Vilayət Eyvazov, xahiş edirəm, evimə polis baskını edənlər ciddi cəzalansın. Günahkarlar, Aynurə Dadaşova, sifarişçilər, Siyazan rayon polis şöbəsinin rəisi və sifarişçi Aynurə Dadaşova da burada öz layiqli cəzasını alsın. Xalqıma təhsil naziri Emin Əmrova çox xahiş edirəm. Məktəbdə hələ də çirkin oyunlar gedir. Hələ də uşaq döyülmələri faktları var orada. Dayə Cəmilə Atakşiyə Fərman qızı tərəfindən. Direktor bu çirkin oyunları öz maraqları xatirinə örtbasır edir və mənimlə qərəzi münasibətdə olduğunuz üçün, mən onun qanunsuzluqlarına qarşı etiraz etdiyim üçün, öz çirkin oyunlarını örtbasır etmək üçün hər cür üsuldan istifadə edir. Xahiş edirəm, mənim şərəfli müəllim adıma ləkə gətirən məktəb rəhbərliyi haqqında ciddi cəza tədbirləri görülsün. Bir ildən artıqdır ki, bu müvəqqəti direktor səlahiyyətini icra edən Aynurə Dadaşova məni ömürlük müəllimlik şərəfindən, güc üstünlüklər birlikdə məni məhrum etmək istəyir. Xahiş edirəm, mənim işimə bərpa olunmağında Təhsil Nazirliyindən çox xahiş edirəm, bu işdə diqqət ayırsın. İndi də 5 mart 2020-ci il tarixində məktəbdə kütləvi tədbirlər olub. 8 mart tədbirini hazırlayıb məktəb direktoru, şənliklər, kalonkalar qoyulub məktəbin yeməkxanasında və Siyazan rayon polis şöbəsi hara baxır?
yoluxmaların artdığı bir dövrdə, pandemiya bir dövründə kütləvi tədbirlərin keçirilməsi məktəblərdə qadağan edilmişdir. Qadağan edilməsinə baxmayaraq, Siyəzən rayon polis şöbəsi Aynurə Dadaşova ilə birlikdə olduğu burada açıq aydın görünür. Belə görünür ki, Aynurə Dadaşova məktəb direktoru sərbəst şəkildə kütləvi tədbirlərin keçirilməsinə özü şərait yaradır Siyəzən rayon polis şöbəsinə birlikdə. Sizdən mən xahiş edirəm, İlham Əliyev, Mehriban xanım və Daxili İşlər Naziri, bütün gücü strukturları mənim işimə ciddi münasibət bəslənsin, bu iş nəzarətə götürülsün. Siyəzən rayonda dövlət nəzarət orqanı sayılan Siyəzən rayon prokuroru haqqında, Ramil Əliyev haqqında tədbirlər görülsün, məhkəmə hakim Bəylər Ələkbərov haqqında tədbirlər görülsün, Siyəzən rayon polis şöbəsi Valik Vəli Mətv haqqında tədbirlər görülsün, Aynurə Dadaşova sifarişçi olduğu halda onların bütün günahlarını sübuta getirilməsi üçün əlimdə olan dəlil faktları mən sizə təqdim elədim. Xahiş edin, bu işi ciddi araşdırın və işi nəzarətə götürün. Sizdən bunu xahiş edirəm. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.